Ha, sən nəyi necə sən gətirsən? Oturacaq, oxuyacaq, oynayacaq. Aa, inşallah. İnşallah, Allah qoysun. Mən sənə çoxlarından deyirəm, Allah qoysun. Özünü normal apar burada. İnşallah. Elə eləmə toplayar sənətləri, sən yox eləyə bu. Gözlüyürəm. Eşidin nə deyirəm sənə? Bu eləyə bilərsiniz. Dedim sənə sözlə. Mən sizdən eləyə bilərəm. Mən sənə deyirəm, bu dəfə mən sözlə danışıram. Gələn dəfə ələyanla danışacağam. Mənim elə terapiya edim yox var. Bu universitet deyil. Dedim sənə. Bu küsədə deyil. Sən özün küsədə kim küsədə kim aparırsan sən özünü? İcazə versin dərsin. Yox, icazə verməyəm. Bundan sonra dərsdə də iş vaxtı dərs keçmək qadağandır. Onu rektor. Başa düşdün? Xeyr, əmr göndərməyəcək. Mən kamerayı göstərəcəyəm. Ay sağ ol. Özünü normal apar burada. Deyərsin. O siz məni özünü normal apar deyə bilməzsiniz. Niyə? Siz belə deyə bilərsiniz. Xeyr, niyə? Mən tələbə ilə səhv. Sən kimsən bilən burada? Siz mənim tələbə ilə səhv. Sən kimsən burada? Məsələn, bunu niyə? Sən burada laborantsan, sən kimsən burada? Aydındır da, sizin işiniz deyil də bu. Mənim işim necə baxa burada mən diplom alıb yox. Yoxluyun, uşaqlarla işin, mənim sözü yoxdur. Niyə? Sən kimsən? Uzatmayım yanda. Uzadıram elə. Məsələn, döyüldün onda rektorluq səviyyəsində. Hadi, qulaq as. Uzatma söhbəti. Sən rektorluq. Uzatma söhbəti. Rektor da dedi ki, özünü apara bilmir. Rədd edirəm amma oradan. Əmri və başa düşdün. Əmri ver. Ələ eləyərik onda. Narahat olma. Gözləyirəm. Sənə deyirəm ki, o sənin öz işindir. Ancaq bir də mənim ünvanıma nəsə düşün, məndən incimən. Ürəyim istəyən vaxtı qanunla dedim sənə. Qələt edəcəksən mənim ünvanıma. Bu da dedim mən danışıram. Qanun çərçivəsində. Ancaq gələndə dedim gözlə bana. Qanun çərçivəsində. Qanunu yoğru bir yerə soxurlar dedim. Onu da mən bacarıram. Başa düşdün? Dekan müavini belə danışmaq. Səni belə danışmaq lazımdır. Səni belə danışmaq lazımdır. Dedim sənə. Sənə özür tərbiyə dəvət edən lazımdır. Sənə özür tərbiyə dəvət edən lazımdır. Çox sağ ol. Başa düşdün? Çox sağ ol. Özünü burada böyük bir figur kimi aparma. Heç kim sənə hörmət eləmir. Görürsən? Sənə lazım. Başa çünki o səyləyə qazanmamısan. Sənə lazım deyil. Başa düşdün? Hörmət eləmir. Ay çox. Onda heç kim sənə hörmət eləmir. Neyin ki, məni hamı? Siz məni hürmət eləyəm. Bəpay rəsikdən məsələsi var, mən qulağını sıvırıq. Siz məni hürmət eləyəm. Başa düşdünüz? Yox, biz o qalmışıq. Şəkildən bir kənddən çıxacaq, gələrsən, burada lovdurduq eləyəcək. Ona heç kim imkan verməyəcək burada. Və o nə qədər mən və digərlər buradadır, sən burada at oynada bilməzsən. Başa düşdünüz? Atı sındarıq ayaqlarını. Yox, ölmüşdü xanım kişi. Başa düşdünüz? Onu görəcəksən. Müvəffəqiyyətlə. Bir də mən səndə mənim ünvanımı nəsə eşitsən, mən nə incim? Müvəffəqiyyətlə. Sən bir fasilini bizim kimi bir, sonra yaralım. Allah. Ki eşeğin arpasını böyle bir mümkün baktın. Allah müvəffəqiyyətlə. Başa düşdünüz? Müvəffəqiyyətlə. Çox, sözümü sənə dedim. Uğurlar. Ağaç sağ ol. Uğurlar, müvəffəqiyyətlə. Sənə sözümü dedim ben. Yaxşı olur. Gələndə də səninlə belə danışmayacağım. Baxarım. Baxarım. Görərsən indi. İnşallah. Ay, hər qorxuduq, yəni adam olsun da. Xudafiz.